Milli Məclis Avropa Parlamentini korrupsiyada və qərəzdə ittiham eləyir. Məclis dekabrın 19-da bəyanat verib. Bəyanatda deyilir ki, Avropa Parlamentinin Azərbaycanla bağlı son sənədi konkret cinayət əməllərinə siyasi don geyindirir və bu sənəd qanunun aliliyinə kölgə salmaq və məhkəmə proseslərinə kobud müdaxilə eləmək cəhdidir. Avropa Parlamentinin dekabrın 18-də qəbul etdiyi qətnamədə AXCP sədri Əli Kərimlinin həbsi pislənir, bəzi şəxslərin ədalətli məhkəmə hüququnun pozulduğu deyilir. Qurum Avropa İttifaqını insan haqları pozanlara sanksiya qoymağa çağırır. Milli Məclisdə İnsan Haqları Komitəsinin sədri Zahid Oruc bildirir ki, Avropa Parlamentində işğal dövründə azərbaycanlıların pozulan haqları barədə susublar. İndi isə Azərbaycanın qələbəsini qəbul etmək istəmirlər. Sənədi də Rusiya agentura əlaqələri ilə Azərbaycana qarşı qəbul edilən sənəd hesab edir. Gəldiyimiz qənaət ondan ibarətdir ki, bütün bunlar Azərbaycanın qələbədən sonra qurmaq istədiyi geosiyasi arxitekturaya, Donald Trumpın Amerika Birləşmiş Ştatlarının prezidenti seçiləndən sonra iki dövlətin arasındakı münasibətlərə, xüsusilə də 8 avqustda Vaşinqton razılaşmasına qarşı Avropa Parlamentinin zərbə vurmaq mövqeyidir. Həmin anlarda buna tam cəsarət etmədilər, amma artıq indi daxili məsələlərdən yaralanıb, belə bir imkanı özlərinin aləmində əldə ediblər. Repressiya son kampaniyasının Koordinasiya Şurasının üzvü, 3-cü Respublika platformasının qurucularından Səməd Rəhimli isə hökumətin qətnamədən doğru mesaj almalı olduğunu deyir. Avropa Parlamentinin qətnaməsi əslində Azərbaycanda milli barışıq üçün zəmin yaradır və hökumət bu məsələdə mesajı düzgün almalıdır. Avropa Parlamenti Azərbaycanın və düşməni deyil və Avropa institutlarda Azərbaycan hökuməti ilə konstruktiv münasibətlər qururlar. Lakin Avrointeqrasiya sadəcə iqtisadi maraqlar üstündə qurula bilməz. Bu həmçinin insan hüquqları və hüququn aliliyini əhatə etməlidir. Bu sadəcə olaraq insan hüquqları pozuntuları deyil. Həmçinin bu məsələlər Azərbaycanda fərqli fikri və yeganə alternativ ictimai rəyi məhv etməklə Azərbaycanın tərəqqisinin qarşısını almaqdadır və Azərbaycanın milli maraqlarına əslində zidd olan budur. Səməd Rəhimli bildirir ki, Avropa Parlamentinin qətnaməsinin icrası məcburi deyil. Amma bu qətnamə əsasında Avropa Komissiyası bəzi addımlar atmalı olacaq. Azərbaycan hökumət rəsmiləri qəbul etməsə də, müstəqil hüquq müdafiəçiləri ölkədə 400-ə yaxın şəxsin siyasi səbəblərlə həbs edildiyini deyir.